Hər kəsə salam, kanalıma xoş gəlirsiniz. Bu gün sizlərlə kakaolu peçenye resepti paylaşacağam. Resepte keçməzdən əncə kanalıma dəstək üçün videolarımı bəyənin və paylaşın ki, sizlərin dəstəyi ilə kanalım daha da böyüsün inşallah. Xəmir üçün bizə lazımdır. Otaq temperaturunda olan 150 qram kərə yağı, bir çimdilik duz, stəkan yarım şəkər pudrası, yarım stəkan duru yağ. Bunları yaxşıca qarışdırırıq. iki yumurta bir paket qabartma tozu bunları da qarışdırırıq 2 xörək qaşığı smetan və ya yağlı qatıq Bir stəkan nişasta, nişastanın fərqi yoxdur. Mən kartof nişastası istifadə etdim. 3 dolu xörək qaşığı kakao əlavə edirik. Yaxşıdır, qarışdırıb bunı əlavə edirik və xəmir yoğururuq. Lazım olduqca az-az un əlavə edib xəmiri toparlayırıq. Xəmir artıq ələ yapışan olur. Üzərinə dəsmal örtürük və soyuducuda saxlayırıq, təxminən 1 saat kimi. Xəmirin hazır olmağını belə göstərim ki, əlinizlə formalar alınırsa, əlinizlə çimdik atdıqda xəmirin üzərinə forma qalırsa, artıq peçenye xəmiriniz hazırdır. Əlavə un əlavə etmə ehtiyacı yoxdur. Xəmirimiz yetəri qədər dinləndi soyuducuda. Qeyd etdim ki, bu xəmirlə çox peçenye alınır, yəni hardasa 45-50 ədəd. Xəmirin yarısını soyuducuda saxlaya bilərsiniz, yəni buzduqda və ya yarısı ilə başqa resept hazırlaya bilərsiniz, hansı ki, mənim kanalımda var, bezeli piroq. Və e, gördünüz kimi, xəmirdən belə balaca-balaca kündələr edirəm. Çalışın ki, kündənin üstünə çox basmayın. Xəmiri, yəni nə qədər az isitsəsəz, əlinizdə o qədər yaxşıdır şəkər pudrasına, çünki pulayanda şəkər pudrası üzərində tam qalmalıdır. Bu formada bütün kündələri hazırlayıram sobanı səbu məkamda yandırmışam. Öncedən isitilmiş sobada 180 dərəcədə 15 dəqiqəyə, 20 dəqiqəyə hazır olur. Hər tək mənim petenyalarım hazırdır. Çox dadlı, ləzzətli, ağızda ovulan, həm də yumşaq petenyre resepti alınır. Çox gözəl bir resepti inşallah ki hazırlayın. Kakao ilə şirniyatları, petenyaları sevənlər əminəm ki bu resepti Çox bəyənəcəyəm də çox bərəkətli reseptdir. Burda isə sizə pəyeynaların yumşaqlığını və kövrəkliyini göstərmək üçün bölüb göstərirəm. Çox gözəl bir reseptdir. İnşallah ki, bəyənərsiz, hazırlayarsınız. Videolarımı bəyənin, paylaşın. Hər biriniz Allah həmanət olun. Yeni-yeni videolarla görüşənə qədər. Allah hər kəsin süfrəsini bol ruzü bərəkətli etsin. Amin.